Hello everyone, herkese salamlar. 8-ci sinif ingilis dili dərsliyinin 10-cu dərsini keçirik. Unit 2, Lesson 2, 2-ci bölmə, 2-ci dərs. 1-ci tapşırığa baxırıq. Look at the photos of different foods in task 2 and discuss the questions with a partner. Çalışma 2-dəki fərqli yeməklərin şəkillərinə baxın və sualları yoldaşınızla müzakirə edin. Gəlin suallara baxaq. Do you know where they come from? Siz onların haradan gəldiyini bilirsiniz, yəni bu yeməklərin hansı ölkələrə məxsus olduğunu bilirsiniz. Do people in your country like eating them? Why or why not? Və sizin ölkənizdəki insanlar bu cür yeməkləri yeməyə xoşlayırlarmı? Niyə və ya niyə yox? Bu sualları siz öz müşahidələriniz əsasında cavablandırmalısınız. Yəni, sizin ölkənizdə bu cür yeməkləri xoşlayırlarmı? Bu yeməklər hansı ölkələrə məxsusdur? Bu haqda danışa bilərsiniz. İkinci tapşırığa baxırıq. You are going to read an article about four foods from different countries. Siz fərqli ölkələrdən olan 4 yemək haqqında məqalə oxuyacaqsınız. Four sentences from 1 to 7, choose from A to D. 1-dən 7-yə qədər olan cümlələrə, A-dan D-yə qədər olan məqalələri uyğunlaşdırın. You can choose each letter from then once. Siz hər hərfi 1-dən daha çox dəfə seçə bilərsiniz. Gəlin ilk öncə məqalələrə baxaq. Italian Margarita Pizza. İtalyan Margarita Pizzası. The Italian started preparing pizza in the 1700s. İtalyanlar pizza hazırlamağa 1700-cü illərdən başladılar. The Queen of Italy, Queen Margherita, loved pizza. İtalyanın kraliçası, kraliça Margherita, pizzanı sevirdi. Once she asked the pizza maker to make a special pizza for her. Bir dəfə o pizza ustasından ona xüsusi bir pizza hazırlamasını xahiş etdi. The pizza maker baked the pizza. Pizza ustası pizza bişirdi. Bake bişirmək deməkdir. It was the same color as the Italian flag, red, white and green. Oradakı rənglər İtaliya bayrağı ilə eyni rənglərdə idilər. Qırmızı, ağ və yaşıl. They were tomatoes, cheese and basil on the top of the pizza. Pizzanın üzərində pomidor, pendir və reyhan var idi. Basil, reyhan deməkdir, on top of the pizza, yəni pizzanın üzərində deməkdir. Now the Italian Margherita is one of Italy's most famous pizzas. İndi İtalyan Margheritası İtalyanın ən məşhur pizzalarından biridir. It has a special flavor that everyone loves. Onun hamının sevdiği xüsusi bir dadı var. Of course you can add other toppings if you like, but it won't be a real Margherita if you do. Əlbəttə ki siz istəyirsinizsə başqa əlavələr də edə bilərsiniz, lakin əgər etsəniz, bu həqiqi margarita olmayacaq. Bir variantındakı artikla keçək. Japanese sushi rolls. Yaponiyanın sushi rolları. Japanese cuisine is world famous and sushi is the most popular Japanese food. Yaponiya mətbəxi dünyaca məşhurdur və sushi Yaponiya yeməklərinin ən məşhurudur. The Japanese invented sushi thousands of years ago in Japan to keep raw, cleaned fish for a long time. Yaponlar çiğ və təmizlənmiş balıqları uzun müddət saxlamaq üçün 1000 illər əvvəl Yaponiyada sushi icad ediblər. They put the fish between rice and salt and pressed it with a heavy stone for a few weeks. Onlar balığı düyü və duzun arasına qoyurdular və onu ağır daşla bir neçə həftə sıxılmış vəziyyətdə saxlayırdılar. The two main ingredients in sushi are rice and fish. Sushinin əsas iki ingredienti düyü və balıqdır. In many forms of sushi, the fish is not raw. Sushinin bir çox növündə balıq çiğ deyil. Sushi which contains raw fish is called sashimi. Tərkibində çiğ ət olan sushi sashimi adlanır. Japanese make sushi by spreading rice on a piece of novi. Yaponiyalılar sushi düzəldərkən bir parça novinin üzərinə düyü yayırlar. Novi is a kind of seaweed. Novi bir növ dəniz yosunudur. Then they put fish, crab
or avocado in the center and rolls and novi wrap into a cylinder or tube. Sonra onlar balığı, krabı, buna yengeç de demək olar veya avokadonu ortaya koyurlar və novini silindir veya boru şəklində bükürlər. After that, they cut the cylinder into slices. Bundan sonra onlar silindiri dilimlər şəklində kəsirlər. If it's something you love, you will enjoy making sushi at home and save money. Əgər sizin xoşladığınız bir şeydirsə, siz də onu evdə hazırlamaqdan həzz alacaqsınız və pulunuza qənaət edəcəksiniz. Keçək C variantındakı məqaləni oxuyaq. British Fish and Chipsy. Britaniya balıq və çipsisi. Fish and Chipsy is one of the most well-known British meals around the world. Fish və çipsi, yəni balıq və çipsi, dünyada tanınmış Britaniya yeməklərindən biridir. It contains fried fish and crispy French fries. Onun tərkibində qızardılmış balıq və xırçıldayan kartof qızartması var. Crispy xırçıldayan deməkdir, French fries isə kartof qızartması deməkdir. Many food historians say that a Jewish cook, a young immigrant named Joseph Malin, opened the first fish and chips shop in 1860 in London. Çox yemək tarixçiləri deyir ki, Yahudi aşbaz Joseph Malin adındakı gənc immigrant ilk dəfə Londonda 1860-cı ildə Fish and Chips mağazasını açdı. The shop was very successful for many years and it remained in business until the 1970s. Mağaza uzun illər uğurla fəaliyyət göstərdi və 1970-ci ilə qədər fəaliyyətini davam etdirdi. Fish and Chips used to be an everyday dish, but nowadays it's a special treat because the price of fish has gone up. Fish və çipsi əvvəllər gündəlik yemək idi, lakin son zamanlar balıqların qiymətləri qalxdığı üçün xüsusi yeməyə çevrilib. Nowadays son zamanlar deməkdir. It's too fatty to eat this dish every day. Bu yeməyi hər gün yemək çox yağlıdır. Dish yemək deməkdir. It's healthy to eat it once in a while. Onu arada bir yemək sağlamlıqdır. Once in a while arada bir deməkdir. Növbəti məqaləmizə baxırıq. Mexican tacos, Mexican tacosu bu yeməyin adıdır. Ancient Mexicans used freshly made, soft, flat corn tortillas and fillings like fish and cooked chicken organs to make the taco. Qədim Meksikalılar taco hazırlamaq üçün təzə hazırlanmış, yumuşaq və düz qarğıdalı tortillalarından və balıq, bişmiş toyuq içalatı kimi içliklərdən istifadə edirdilər. It was a delicious meal and gave energy to the people who ate it. O çox dadlı yemək idi və onu yeyən insanlara enerji verirdi. Those tacos didn't contain the cheese, lettuce, sour cream and tomato that you can have in tacos today. O zamanki tacoslarda bugün yediyiniz kimi pendir, kahı, xama və pomidor yox idi. In fact, the taco has been now it's less than 100 years old. Faktik olaraq bildiyimiz kimi takonun 100 ildən daha az yaşı var. Tacos are like Mexican fast food, so there are a lot of taco stands in Mexico and you can have tacos in all sorts of ways with cheese, onions, meat and with different sauces like green, hot or red sauce. Tacos Meksikanın fast foodu kimidir. Ona görə də Meksikada çoxlu stendlər var və siz burada tacosun fərqli formalarını dada bilərsiniz. Pendirlə, soğanla, ətlə və ya fərqli soslarla, buna aiddir yaşıl, acılı və qırmızı soslar. Keçək əvvəlki səhifədəki suallarımıza. Birinci cümləyə baxırıq. In the past, its ingredients were not the same as they are now. Keçmişdə onun ingredientləri indiki ilə eyni deyildi. Bu, hansı yeməyə aid edilə bilər? Əlbəttə ki, Meksikan takosa aid edilə bilər. İndicənə də oxuduq ki, əvvəllər tərkibində pendir, kahı, pomidor və ya xama yox idi, lakin indi artıq var. Ona görə də D variantını qeyd edirik. İkinci, it's not a good idea to eat it too often. Onu tez-tez yemək yaxşı fikir deyil. Buna hansı yemək aid edilə bilər?
Əlbəttə ki, British Fish and Chipsi, yəni Britaniya balıq və chipsisi, yəni C variantında burada qeyd edirik. Üçüncü, it wasn't as expensive as it's now. O, indiki kimi baha deyildi. Buna hansı yeməyə aid edə bilərik? Yenə də British Fish and Chipsini aid edə bilərik. Çünki deyilmişdi ki, balıqların qiymətləri qalxdığı üçün yeməklər də bahalanıb. Dördüncü, it represented one of the symbols of a country. O, ölkənin simvollarından biri kimi təqdim edilir. Buna hansı yeməyə aid edə bilərik? Baxırıq, İtalyan margarita pizzanı aid edə bilərik. Çünki onun üzərində İtalyanın bayrağındakı rənglər yer alır. Ona görə də dördüncüyə ay yazırıq. Beşinci, its modern version is less than a century old. Onun müasir versiyasının bir əsrdən daha az yaşı var. Buna isə yenə də Mexican tacosu aid edə bilərik. Ona görə də 5-ə D yazırıq. 6-cı, it's named after famous person in a country. Onun adı ölkənin məşhur şəxsinin adıdır. Baxırıq ki, buna da yenə də İtalyan margarita pizzası aiddir. Çünki bu pizza Kraliça Margarita'nın adını daşıyır. Ona görə 6-ya da A yazırıq. 7-ci, the first idea for it was saving a product for some period. Məhsulu bir müddət saxlamaq üçün olan ilk fikir. Buna isə Japanese sushi rolls-u aid edə bilərik. Çünki bu haqda deyilmişdi ki, sushini ilk dəfə balıq və ət kimi müəyyən məhsulları saxlamaq üçün istifadə edirdilər. Ona görə də 7-yə də B yazırıq. Keçək növbəti səhifəmizə və növbəti tapşırığımıza. Üçüncü tapşırığa baxırıq. Read the text again and complete the table. Mətni yenidən oxuyun və cədvəli tamamlayın. Cədvələ baxırıq. Burada yeməklərin adları verilib. Burada isə time when people started make it eat. İnsanların onu hazırladığı vaxtlar göstərilməlidir. Burada isə main ingredients, yəni əsas ingredientlər göstərilməlidir. Baxaq, İtalyan margarita pizza ilk dəfə nə zaman insanlar tərəfindən hazırlanıb? Deyə bilərik, in the 1700s, 1700-cü ildə. Əsas ingredientləri isə tomatoes, cheese and basil, yəni pomidor, pendir və reyhan idi. İkinci, Japanese sushi rolls. Bunu insanlar nə zaman hazırlayırdılar? Thousands of years ago. Min il əvvəl hazırlayırdılar. Əsas ingredientləri isə rice and fish, yəni düyü və balıq idi. Üçüncü, British fish and chipsi. Bunu nə zaman insanlar hazırlayırdılar? In 1860, 1860-cı ildə əsas ingredientləri isə adından da bilindiyi kimi fish and chipsidir, yəni balıq və chipsidir. Və dördüncü, Mexican tacos. Onu nə zaman insanlar hazırladılar? Dəqiq vaxt bilinmir, lakin sadəcə onu bilirik ki, less than 100 years. 100 ildən daha az vaxtdır ki, hazırlayıblar. Əsas ingredientləri isə corn tortillas and fillings like fish and cooked chicken organs. Qarğıdalı tortillaları və balıq və bişmiş cücə orqanları içlikləridir. Dördüncü tapşırığa baxırıq. Discuss the questions with a partner. Sualları yoldaşınızla müzakirə edin. Gəlin suallara baxaq. Which of the foods in the text have you eaten? Mətindəki yeməklərdən hansı birini yemisiniz? İkinci, which of them do you like eating and why? Onlardan hansını yeməyə xoşlayırsınız, nəyə görə? Üçüncü, which of them don't you like eating and why? Onlardan hansını yeməyə xoşlamırsınız və nəyə görə? Buna hər biriniz fərdi şəkildə cavab verməlisiniz. Yəni, bu yeməklərdən yemisinizmi? Yemisinizsə, hansını yeməyə xoşlayırsınız və hansını yeməyə xoşlamırsınız? Həmçinin də səbəblərini izah etməlisiniz. Nəyə görə xoşlayırsınız, nəyə görə xoşlamırsınız? Ümid edirəm ki, sizin üçün aydın oldu. Bugünlük də dərsimiz bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. İzlədikdən sonra kanala abunə olmağı və bəyən düyməsini basmağı unutmayın. Goodbye!